Uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkən meyxana ustası Aydın Xırdalanlı vəfat edib. Bu barədə meyxanaçının həmkarı Namiq Qaraçuxurlu Instagram hesabında yazıb. İndicə aldığım məlumata görə meyxana sənəti daha bir sənətkarını itirdi. Bayaqdan əlim ayağım əsir. Arzum vardı ki, söz xridarı üçün yeni deyişmə hazırlayaq. Çox darıxmışdım onunla meyxana demək üçün. Allah sənə rəhmət eləsin, Aydın. Kaş bu xəbər yalan olsun. Meyxanaçının qardaşı Heybət açıqlamasında faktı bir daha təsdiqləyib. O bildirib ki, ağciyərində güclü soyuq dəyməsi olan qardaşı 3 gün idi ki, yataqdan durmurdu. Vəziyyəti ağır idi. Yas mərasimi bugün saat 14:00-da Xırdalanda olacaq. Ailəsi heç bir media orqanının dəfində iştirak etməsini istəmir.